Sumqayıtda qətl hadisəsi baş verib. Apanın yerli bürosunun məlumatına görə, hadisə şəhərin 34-cü məhəlləsində qeydə alınıb. Belə ki, iki dost arasında düşən mübahisə zamanı 1965-ci il təvəllüdlü İsrail Güliyev bıçaqlanıb. O, aldığı bıçaq xəsarətlərindən ölüb. Hadisəni törədən şəxs hüquq-mühafizə orqanları tərəfindən saxlanılıb. Mərhumun maydı adiyatı üzrə təhvil verilib. Faqla bağlı araşdırma aparılır.